Reala baxırsınız. Real sizə 8 noyabr zəfər günündə Ağalı kəndindən, Zəngilan Ağalı kəndindən xəbər verir. Və qeyd edeyim ki, Ağalı kənd sakinləri ilk dəfədir ki, qələbə gününü, zəfər gününü öz doğma yurdlarında keçirirlər. Və Ağalı kənd sakini Şıx Nəsib Mahmudov mənim yanımdadır. O bizə bugün münasibətilə, zəfər günü münasibətilə öz təəssüratlarını bölüşəcək. Şıx Nəsib müəllim, xoş gördük. Çox sağ olun ki, siz əziyyət çəkib bura gəlmişsiniz, bu Ağalı kəndinə gəlmişsiniz. Sizə çox minnətdarıq. Biz də bu belə bir günü öz torpağımıza keçməyə, bu zəfər günü keçməyəmizə biz öz şalayınıq. Çox sevincimiz həddi budur yoxdur. Prezidentimizə cansağlıq arz edirik. Şəhidlərimizə Allah rəhmət eləsin. Qarabağ iştirakçılarımıza, yaralanan əskərlərimizə cansağlıq arz edirik. Bizim sevincimizin həddi budur yoxdur da qardaş. Biz nə qədər öz torpağımıza, yaşamağımıza çox sevinciyiz. Çox belə həyəcanla gəldi burada yaşadı. 2 aydır mən burada yaşayıram. Öz canım belə nə tərdim. Ən gözəl günü görmüşük. 30 il Bakıda yaşadık, biz o belə günü görməmişdik. Mən buranın həsrəti ilə 30 il orada yaşadık. İndi bizə Allah qismət elədi, gəldik, çıxdıq bura. Çox sağ olun. Allah canınızı salamat eləsin ki, siz əziyyət çəkib gəlmisiniz. Təşəkkür edirik, Şıx Nəsib müəllim. Qeyd edeyim ki, zəfər günü münasibəti ilə Ağalı kəndində kənd sakinləri üçün konsert proqramı təşkil edilib və konsert birazdan başlayacaq. Biz sizə həmin konsertdən də, həmin tədbirdən də məlumatları isti-isti ötürməyə davam edəcəyik. Odur ki, realı izləməyə davam edin.